Rəhman və Rəhim Allahın adı ilə. Salam dostlar. Paketimiz gəldi, çatdı. Burada nazik şəkildə bizim mikro SD 16 GB-lıq yaddaş kartımız var. Bu malı GRB saytından sifariş etmişik və GRB saytı həmişə olduğu kimi bizə yenə də malın, sifariş etdiyimiz malın qayməsini göndərib və burada qiymət malın adı, kodu göstərilib. Malın özünə baxaq. Başqa bir şey qalmadı. Bu da bizim yaddaş kartımız. Və qeyd edeyim ki, biz 16 GB-lı yüksək sürətli kart sifariş etmişdik və burada da etiketindən 16 GB olduğu göstərilir. Bu, onların üzərinə yapışdırdığı saytın adı yazısıdır. Və arxada da firma tərəfindən burada məlumatlar göstərilib və burada onların hologramı əks olunub. Yaddaş kartı, elektron mallar və qurğular, xarici ölkələrin istehsalı olan hər hansı bir malı sifariş etmək istəsəniz, sizə köməklik edə bilərik. Bu da bizim kart. Üzərində Tayvan istehsalı olduğu göstərilib. Buradan monitordan görmək çətindir. Budur. Bu da bizim 16 GB-lı yüksək sürətli kartımız. Malın linkini videonun aşağısında qeyd etmişik və istəsəniz keçid edib ala bilərsiniz. Bu firmanı məhz bu malı seçməkdə məqsəd bu malın yüksək sürətli yazma və oxuma qabiliyyətinə malik olmasıdır. 95 megabit saniyə sürəti ilə oxuya bilir və siz də sifariş etmək istəsəniz sizə köməklik edə bilərik. Sağ olun, Allah amanında.